Aleyhisselam. Mən sualım gecə namazına aiddir. Yəni gecə namazının hər hansı bir vaxtı var. Əgər mən məsələn yatıb qalmışamsa, sübh namazına yarım saat, bir saat qalmış durub namaz qılıramsa, gecə namazı qəbul olunur. Bəli, gecə namazı yəni işə namazından sonra, hətta bəzi zaman ki, məğribdən sonra qılınanlar gecə namazı sayılır. Amma hansı ki 11 rəkat, demək olar ki, vaxtı işədən sonra başlayır, sübh əzanına qədər. Hansı vaxt qılsan, artıq gecə namazı qılmış sayılırsan. Əzana qədər, əzandan 15 dəqiqə qədər qabaq durursan, o gecə namazı sayılır. Yarım saat yenə gecə namazıdır. Və daha əfsəl olan gecənin son 3-də 1-idir. Son 3-də 1-i. Son 3-də 1-də təqribən saat 2-dən və yaxud 3-dən düz sübh əzanına qədər olan vaxt gecənin son 3-də 1-i sayılır. Yəni o vaxtın hansı hissəsində qılsan, demə gecənin 3-də 1-i sayılır. Və hətta qıla bilmədinsə, ola bilər bəzən insan yorğunluğundan, niyyəti də olub, yəni dura bilmir. Həm yazılma hədisləri var, onun üçün yəni gecə namazı yazılır və yuxusu onun üçün bir sədəqə olur. Və bir də başqa bir hədisə görə Peyğəmbər sallallahu aleyhi və səlləm hər hansı bir səbəbdən, yorğunluqdan, xəstəlikdən qıla bilməzsə, sübh namazı ilə zöhr namazı arasında onu qılardı. Yəni onu sübhlə zöhrün arasında qılmaq gecə qılmış kimi sayılır. Yəni burada da alimlər fayda olaraq çıxarır ki, yəni bu da ona görədir ki, insan əməllərdə davamlı olanlardan sayılması üçündür. Çünki Allaha ən sevimli olan az olsa da davamiyyətli olandır əməllər içərisində, eləmi? Və insandır, əməli davamlı edir. Bəzən olur, yorğunluqdan insan edə bilmir. Və o sonra onu sübhlə zöhr arasında onu yerinə yetirməsi gecə etmiş kimi ona sayılır. Yəni bununla da elə bilir ki, insan bu yolda davamlı getmiş sayılır. Yəni arada yəni qırıq yaranmır. Qırılanlardan olmalı. Yəni bu da yəni mühüm faydadır ki, yəni birdən yəni bəzən olur ki, şeytan gəlir ki, artıq sən ötürdün. Yəni sən tam edənlərdən və davamlı edənlərdən sayılmırsan və elə bilir ki, insanı ümidsizliyə yönəldir. İstəyir insan ümidsizliyə qapansın. Amma insan bunu bilərsə və o vaxtı etməsi gecə etmiş kimi ona sayılır. Amma özünüzə vəziyyət verir. Gecə namazını saxlayıb, gecə dura bilməyib, yatır qalıb. O necə qılınmalıdır? Onda gecə, yəni hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm 12 rəkat qılardı. Yəni cüt qılınır. Yəni vitir, cüt. Yəni kim adətindən 3 qılmaqdırsa 4 qılır. 5 qılmaqdırsa 6 qılır. Yəni hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm 11 qılardı. Və hər hansı səbəbdən qıla bilməzsə, onu zöhrə qədər 12 rəkat, yəni cütləşdirərək qılardı. Allah özünüzə bəxşdirsin mənim. Mən, məsələn, bütün insan elə ki, bir insan bütün əməllərdən etmək istəyir də, məsələn, 1-4-ün orucunu və hətta gecə namazı və hətta aldırırsan orucunu, ki, yəni, ən azından orada pay olsun. Və həmçində insan belə bir şey var ki, yəni əməl az olsun, davamiyyətli olsun. Yəni bunlar necə cəm etməlidir? Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Xudu minəl əməli mə tutiqun." Əməllərdən gücünüz çatdığı qədər götürün. "Fə innəllaha la yəməllu hattə təməllu." Yəni siz bezmədikcə Allah Taala bezməz. Yəni siz əməli tərk etmədikcə Allah Taala onun savabını tərk etməz, yəni savabını verər. Və buradan da alimlər fayda olaraq bu hədislərə əsasən fayda olaraq bir fayda ortaya çıxarırlar ki, deməli, başlanğıcı gözəl etmək sonun salamat olmasına səbəbdir. Bu çox mühüm qaydadır. Başlanğıcı, bünövrəni, təməli düzgün qoymaq lazımdır. Son salamat olması üçün. Əgər təməl yaxşı olmadısa, görsən, qaldırırsan binanı, uçdu. Hə? Təməl güc gətirmir, yəni çünki güclü olmadığı üçün. Deməli, ona görə də bünövrəni düzgün qoymaq lazımdır. Bəzən insan tezə gəldiyi zaman iman güclü olur, istəyir ki, hamısını yerinə yetirsin. Hamısını yerinə yetirsin. Yerinə yetirir, götürür onların bir çoxunu götürür, bir ay gedir, iki ay daşıya bilir, sonra daşıya bilmir, ağırlaşır. Görsən, adi hissi əməllərdə də belə. Görsən, insan 20 kiloluq bir meşop götürür, normaldır, yaxşıdır. Biraz gedəndən sonra ağırlaşır. Olur 20 kilo, 25 kilo, sonra 30 kilo, sonra daşıya bilmir. Belə baxanda artıq kilo gəlmədi ki. Yəni o yol gedərkən insan zəifləyir, gücdən düşür, taqətdən düşür. Həmçinin də iman məsələsində də belədir. İnsan yol gedərkən bir ay, iki ay sonra zəifləyir. İnsan daima eyni halda imanda olmur. Və zəifləyəndə də
bir var insanın aşağı düşməsi, yenə müəyyən əməllərdə qalması, bir də var onun zəifləməsi tamamilə əməlləri tərk etməsinə səbəb olur. Ona görə bu mühüm məsələdir ki, insan başlanğıcı düzgün götürsün, düzgün qoysun ki, son onun üçün salamat olsun. Əgər başlanğıcı düzgün qoymadısa, yəni son onun üçün problem olacaq. Ona görə yəni əməllərdən yəni bacardığını götürsün. 1-4 var və yaxud da onu bacarmırsa ayda 3-ü götürsün davamlı və yaxud da sonra artıra bilirsə 1-4. Məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm Amr ibn əs soruşanda radiyallahu anhu və deyir, bundan əfsəlinə gücüm çatır deyir ki 1-4 və bundan əfsəlinə gücüm çatır deyir ki bir gün tut, 2 gün tərk elə. Bundan da əfsəlinə gücüm çatır. Və onda deyir ki bir gün tut, bir gün tərk elə. Və deyir ki bundan da əfsəlinə gücüm çatır. Deyir ki lə əfzalə min zəlik, bundan əfsəli yoxdur. Bundan daha əfsəli yoxdur. Yəni Peyğəmbər sallallahu sözündə belə gəlir ki, ən əfsəl oruc bir gün tutmaq, bir gün tərk eləmək. Amma Peyğəmbər sallallahu özü haqqında gəlməyib ki, o Davud əleyhissalam oruc tutardı. Peyğəmbər sallallahu bir gün 1-4-ü tutması gəlib, hə? Amma Davud əleyhissalam orucu gəlməyib. Ona görə alimlər gətirib Peyğəmbər sallallahu haqqında əfsəl olan hansı idi? 1-4-ü idi. Ona görə insana görə, yəni əməllər, yəni fərqli ola bilər. Yəni insan ümumi əməllərdən götürsün ümumi. Yəni hər əməldən müəyyən qədər də daşıya biləcəyi qədər. Amma o əməllərin içərisində eləsi ola bilər ki, onu daha yaxşı yerinə yerinə yetirə bilər. Onu daha yaxşı yerinə yetirsin. Ona görə İmam Malik rahimehullah deyir ki, insanlara deyir, açılan qapılar var. İnsan elə insan var ki, ona namaz qapısı açılır. Yəni gözəl namaz qıla bilər. Yəni bu sözsüz ki, nafilələrdən gedir. Görürsən ki, uzun və çox sayda namaz qılır əlavə olaraq. Çünki insan saysız nə qədər isə namaz qıla bilər. Və insan da var ki, ona oruc qapı yaxşı oruc tuta bilir. Yəni o qapı açılıbsa, o qapıdan möhkəm yapışsın. Və yaxud da insan da var, onun üçün sədəqə qapısı açılıb. Yaxşı sədəqə verə bilir. Və digər əməlləri də var, orucu da var, namazı da, amma sədəqə qapısı onun üçün açılıb da. Yəni bu insan həqiqətən əl açıq insan, bacarır bu sədəqə verməyi. Deməli, o açılıbsa, o qapıdan möhkəm yapışsın. Və yaxud da insan digər qapıları açır, sonra deyir ki, elm qapısı da var və insan da var, ona elm qapısı açılır və mən qapılar içərisində ən üstün də bunu görürəm, deyir, mənə də açılan qapı elə elm qapısıdır. Yəni ona görə insan gərək yəni ümumi əməllərdən götürə bilər, daşıya biləcəyi qədər və hansı onun üçün daha hansı qapı onun üçün daha yaxşı açılıbsa ondan nə etsin, daha yaxşı faydalansın. Məsələn İbn Məsud radiyallahu anh deyərdi ki, oruc mənə taqətdən salır. Mən deyir, namaz mənim üçün daha sevimlidir. İbn-i Məsud radiyallahu anh bildiyimiz kimi zəif idi da. Hətta ağaca çıxanda sahabilər onun ayağının nazikliyini görərək gülürlər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ki, o ayaqlar yəni qiyamət günü Uhud dağından ağır olacaqdır. Yəni ola bilər zəifdir, amma qiyamət günü insan çəkiləcək. Qiyamət günü insan çəkilir, onun əməl dəftəri çəkilir, ha? Və həmçinin əməlləri çəkilir. Üç şey çəkilir qiyamət günü. İnsan özü də çəkilir, əməl dəftəri çəkilir və bir də əməllər çəkilir ki, o qiyamət günü Uhud dağından ağır olacaqdır. Yəni zəif idi. Deyir ki, mən oruc mənə taqətdir, amma deyir, mənə deyir, namaz daha sevimlidir. Yəni çox namaz qılanıydı. Ona görə insan baxsın əməllərdə hansını daha yaxşı yerinə yetirsə, ona daha çox vaxt ayırsın və onu daha yaxşı yerinə, ondan möhkəm yapışsın. Ondan möhkəm yapışsın. Və həmçində digər məsələlər. Ona görə bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Likulli amalin şirra." Hər bir əməlin bir fəallıq dövrü vardır. Və likulli şirratin fətra və o fəallığın da bir süslük dövrü vardır. Və mən kənət fətratuhu ilə sünnəti fəqad ihtədə. Və kimindir o süslük vaxtı, yorğunluq vaxtı mənim sünnəmə tərəf olarsa, hidayət üzərində olar. Yəni salamat qalar, nicat tapar. Və kim ki ilə qeyri dəlik o süslük vaxtı başqa tərəfə yönələrsə, artıq, yəni, həlak olar. Deməli, alimlər bunu izahında gətirir ki, insan olur, bəzən fəallıq vaxtı gedir-gedir və sonra süslük üz verir. Süslük üz verəndə, yəni, insan nə etməlidir? Yəni, fərzlərdən möhkəm yapışmalıdır. Görürsən, bacarmır. Yəni, sünnələri tərk etsə belə fərzləri fərzlərə xələl gətirməməli və haramlara düşməməlidir. Əgər belə etsə, deyir, salamat qalacaq. Hidayət üzərində, nicat tapanlardan olacaq. Yox, əgər deyir, insan deyir, o vaxtı
süslük vaxtında da sünnələri tərk edib, sonra fərzləri tərk etməsini gətirib çıxararsa və həmçinin haramlara düşərsə, artıq deyə həlak olar. Ona görə deyə bu da dəlildir ki, insan gərək başlanğıcı gözəl qoysun, yəni daşıya biləcək əməlləri götürsün davamlı şəkildə. Və bəzən də olur, necə bayaq qeyd elədiyimiz kimi, həmçinin İmam Şafii rəhməhullahdan gəlir, bəzən o külək əsən vaxtlar var. Yəni o külək əsən vaxtları da yaxşı ibadət edə bilər. Hansı küləklər? Allahdan rəhmət küləkləri. Bəzən o elə küləklər gəlir, insanda həqiqətən bir həvəs yaranır. İlm öyrənməyə və yaxud da digər əməlləri, yəni ondan da istifadə eləsin. Ondan istifadə eləsin. Bəzən Quran oxumağa gəlir, yaxşı Quran oxusun və yaxud da namaz qılmaq, indi mən deməsin ki, mən bu sayı götürmüşəm. Yəni o vaxtı daha çoxalsın. Necə ki, məsələn, sələflər Ramazanda çoxaldardılar. Quran oxumağa eləmi? İnsan Ramazanda kimi başqa vaxtı Quran oxuya bilməz. Yəni o fəzilətli vaxtı olduğu üçün ona bütün vaxtlarını həsr edirdilər, yəni Quran oxuma. Yəni bu da onu bildirir ki, insan yəni belə fəzilətli mövsümlər deyə, günlər deyə, aylarda yəni istifadə etməyə çalışmalıdır. Amma sonra isə yəni problem odur ki, qınanan odur ki, tamamilə tərk olunması. Məsələn, insan var, Ramazanda Quran açır, oxuyur, Ramazandan sonra o bir Ramazana qədər Quran açmır. Budur problem. Amma bir də var ki, insan azaldır. Məsələn, 10 cüz oxuyursan, artıq 1 cüza düşüb. Problem deyil. Yəni, bu, yəni Quranı tərk edənlərdən sayılmır. Necə ki, Peyğəmbər s.ə.v. şikayətinə daxil olanlardan. Və qalə Rasul, ya Rabbi, innə qovm ittəxədü hədəl Qur'anə məhcura. Deyək, ey Rəbbim, mənim Peyğəmbər şikayət edəcək ki, qiyamət günü, ey Rəbbim, mənim qovmum Qur'anı tərk elədi. Yəni, bir var, məsəl üçün, məzəmmət olan insan Qur'anı oxuyur, Ramazan ayı 10 cüz daha artıq və sonra Ramazan qurtarandan sonra artıq Qur'anı açmır. Amma bir də var, aşağı düşür. Yəni, bir cüzə. Ona görə belə bir günlərdə istifadə etmək. Həmçinin hədisi də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Lillahi ta'ala fi əyyəmi dəhri nəfəhət. Yəni, Allah ta'alənin ilim müəyyən günləri vardır ki, o günlərdə rəhmət küləkləri əsir. Fəta'arradu ləhə. Və ona toxunmağa çalışın. Nəyə toxunmağa? Allahın rəhmətini qazanmağa çalışın. Deyə, ola bilsin ki, kiməsə toxunar, ondan sonra heç vaxt bədbəxt olmaz. Kimə aiddir? Bu, istifadə eləyinə aiddir. Yəni, o vaxtı yaxşı, insan necə toxuna bilər? Yəni, o vaxtı həmən günlərdə yaxşı ibadət etməklə, yaxşı Quran oxumaqla, əməlləri çoxaltmaqla olur. Bəli.